İmadəddin Nəsimi 14-cü əsrin sonları, 15-ci əsrin əvvəllərindən başlayaraq müasir dövrümüzə qədər dünya filosoflarını, ədəbi-ictimai fikri məşğul edən, öz sənətkarlığı, dili, üslubu, ifadə tərzi, fəlsəfi ideyaları, dünya görüşü, ictimai fəaliyyəti, mübarizə və şəxsi mərdliyi ilə böyük şöhrət qazanan, yaşadığı dövrdə və özündən sonra yetişmiş bir çox söz ustalarına, şair və aşıqlara güclü təsir göstərən, onların yaradıcılığına nüfuz edən, başlıcası öz ana dilində, Azərbaycan dilində samballı əsərlər yaradan böyük sənətkarlarımızdandır. Seyid İmadəddin Nəsimi təxminən 1369-cu ildə Şamaxı şəhərində dövrünün tanınmış ziyalısı Seyid Məhəmmədin ailəsində dünyaya göz açmış, ilk təhsilini də burada almışdı. O, Xəqani Şirvani, Nizami Gəncəvi, Məhsəti Gəncəvi, Zülfüqar Şirvani, Arif Ərdəbili kimi görkəmli şairlərin əsərləri ilə hələ erkən yaşlarından tanış olmuş, poeziyanın sehrinə düşərək şeir yazmağa başlamışdı. Yaxın Şərqin Şeyx Mahmud Şəbüstəri, Cəlaləddin Rumi, Fəridəddin Əttar, Marağalı Əhvədi kimi mütəfəkkirlərinin panteizm, vəhdəd-i vücud görüşlərini əxs etdikcə, yeni yaranan vətəndaş mövqeyli təriqətlərə də maraq göstərmişdi. Dövrünün və ondan əvvəlki mütəfəkkirlərin, yaradanla yaradılmışların vəhdəti fikir münaqişəsini diqqətlə izləyən, öyrənən gələcəyin Nəsimisi, gənc şair Seyid Əli Ənəlhəq dediyi üçün 10-cu əsrdə Bağdat şəhərində dara çəkilən Həllac Mansur Hüseynini çox bəyənmiş, bu yüzdən ilk şeirlərini Hüseyni təxəllüsü ilə yazmışdı. Ərdəbildə Səfəvilərə xüsusi rəğbət bəsləmişdi. Bu, o zamanlar idi ki, Teymur orduları yaxın şərqi istilaya başlamış və əsrin sonlarına doğru Azərbaycanı da tutmuşdular. Nəsiminin yazıb yaratdığı dövr dünyanın təlatümlər içində çalxandığı, xalqın azadlıq uğrunda mübarizəsi, feodal istismarına qarşı üsyanlarla yanaşı, qan içən rejimə bağlı rəsmi dini görüşlərə müxalif yeni yaranan daha mütərəqqi təriqətlərin də vüsət aldığı zamana təsadüf etmişdi. Bu sıradan Təbrizli Fəzlullah Nəiminin ideoloqu olduğu hirufilik, azad insan, azad cəmiyyət, vətənə azadlıq ideyaları ilə bütün yaxın şərqə yayılmaqla ətrafına daha çox ziyalı, mötəbər şəxsləri toplamağa nail olmuş və istila etdiyi torpaqlarda möhkəmlənməyə çalışan Teymur hakimiyyəti üçün qorxu mənbəyinə çevrilmişdi. Yaxınları ilə Fəzlullahın görüşünə gedən Seyid Əli bu təriqəti qəbul etməklə çox ehtimal ki, həm də onun Nəimi təxəllüsü ilə səsləşən Nəsimi imzasını da götürmüş və klassik ədəbiyyatımızın şah əsərləri bu adla tarixə həkk olunmuşdu. Nəsimi haqqında ilk məlumatı böyük özbək şairi Əlişir Nəvainin Nəsaimül Məhəbbə və onun müasiri Əmir Kəmaləddin Hüseyninin Məclüsül Üşşaq adlı təzkirələrindən almış oluruq. Bu sıradan Nəsimi haqqında onun ərəb, fars və Azərbaycan dillərində divan yaratması barədə məlumat verən Qəstəmolulu Lətifinin Hicri 953-cü ildə tərtib etdiyi Məşhahir Üşşara Məşhur Şairlər adlı təzkirəsi də xüsusi əhəmiyyətə malikdir. Bu qiymətli əlyazmalar və təzkirələrdə böyük şairin yaradıcılığı ilə yanaşı əfsanəyə dönmüş həyatı, məsləki uğrunda dara çəkilməsi, mərdliyi, dönməzliyi, xalqın azadlığı uğrunda mübarizəsi, vətən sevgisi örnək yeri kimi sevə-sevə təqdim olunur. Müəllimi Nəiminin Əmir Teymurun oğlu Miranşah tərəfindən tutulub, Naxçıvan yaxınlığında Əlincə qalasında vəhşicəsinə edam edildikdən sonra artıq Azərbaycanda fəaliyyət göstərə bilməyəcəyini görən Nəsimi, Fəzlullahın həbsdə ikən yazdığı vəsiyyətnaməyə əsasən onun qızlarından biri ilə evlənərək, əvvəl İraqa, sonra Türkiyəyə köçmüş, Anadolu diyarını qarış-qarış dolaşaraq fikirlərini təbliğ etmiş və nəhayət Hələb şəhərinə gedib orada məskən salmışdı. İmadəddin Nəsiminin divan nüsxələri haqqında Bürcəli Məhəmməd Tahirin Osmanlı müəllifləri kitabında xüsusi olaraq qeyd olunur ki, Nəsimi divanın nüsxəyi taməsi, yəni kitabxaneyi imumisi də mövcuddur. Bu nüsxədə
Farsi əşarinin əksəri toplanmış, xətti dəsti ilə mühərrir olan Türkü divanının Ərzurumda Cənnətzadə kitabxanasında qorunduğu bilinməkdədir. Məhəmməd Tahirin Nəsimi əlyazmaları haqqındakı məlumatını eyni ilə təkrar edən İsmail Hikmət, 20-ci illərdə Bakıda şairin daha bir əski divanının mövcud olduğunu göstərir və əlyazma nüsxəsi haqqında qısa paleoqrafik məlumat verərək yazır ki, Bakı Pedagoji Texnikumunun rəsm müəlliməsi Kazanlı Nəyimə Qaşayeva, Qazıyevaya aid olan bu divan qalın meşin qablı, mat kağız üzərində iki sütunlu gözəl bir təliqlə yazılmış 291 səhifəlik qədim və qiymətli bir əsərdir. İmadəddin Nəsiminin yaşadığı əsrdə üzü köçürülmüş bir divanın varlığını da Səlman Mümtaz qeyd edərək, həmin nüsxədən yalnız 10 səhifə əldə etdiyini göstərmiş, bir neçə miniatürünü də həsr etdiyi kitaba daxil etmişdi. Nəsimi dövrün hakim təbəqəsi, qaragüruhçu ruhaniləri tərəfindən yandırılan, məhv edilən, sıradan çıxarılan əsərlərinə baxmayaraq, böyük, zəngin irsi günümüzə yetişən ustadlarımızdandır. Nəsimi müasirlərini həyat və kainatın sirlərini öyrənməyə, biliyə, mövcud qanun qaydalara, etiqadlara açıq gözlə baxmağa səsləmiş, onları qəflət yuxusundan ayıltmağa çalışmışdı. Şairin yazıb yaratdığı üç dildə ifadə etdiyi bu mütərəqqi fikirlər, müasirləri olan tədqiqatçıların etiraf etdiyi kimi bədii cəhətdən də son dərəcə qüvvətli və yüksək sənət əsərlərdir. Nəsiminin şeirləri özündən sonra gələn Azərbaycan şairlərinin yaradıcılığına istiqamət verdiyi kimi, özbək, türkmən, uyğur və türk ədəbiyyatının inkişafında da mühüm rol oynamışdı. Nəsiminin haqsızlığa qarşı mübarizə ruhlu şeirləri kəskinləşdikcə, o zaman hakimiyyətdə olan Misir məmlükləri, Hələb ruhaniləri şairi daban-dabana izləyir, tutmağa bəhanə gəzirdilər. 1417-ci ildə Hələb hökmdarı Yasbəkin əmri ilə Seyid İmadəddin Nəsimi həbsə alınaraq qala zindanında dustaq edilir. Az keçmədən şəhər ruhanilərinin məclisində şair mühakimə olunaraq ölümünə fətva verilir. Mühakimə sənədləri Misirə tanış olmaq üçün sultana göndərir. Şəri məhkəmənin sənədləri ilə tanış olan Misir sultanı Əl-Müəyyət, şairin diri-diri soyulub, 7 gün Hələb şəhərində hamıya göstərilməsi haqqında əmr verir. Özündən əvvəl və ondan sonrakı bütün tarixlərin məsləki, əqidəsi, tapındığı həqiqət yolunda ən böyük qəhrəmanlarından sayılan Nəsimi doğma vətənindən uzaqlarda, Hələb qalası ətrafında faciəli şəkildə edam edilir. Məndə sığar ki cahan, mən bu cahana sığmazam, gövhər ilə məkan mənəm, kövn məkana sığmazam. Şairin zindan günlərində həbsdə yazdığı cəsarətli şeirlər, mühakimə zamanı mərdanə davranışı, məntiqli cavabları, mətin iradəsi uzun müddət xalq arasında danışılmaqda, nağıl kimi dillərdə, ağızlarda söylənməkdədir. Nəsiminin məzarı Hələb qalasının ətəyində, dünyanın cəng-cidal meydanına çevrilən Hələbin, bu qədim şəhərin, böyük şairin adını daşıyan küçədə qərarlaşmaqda. Nəsimi 100 illər öncəsi yazdığı, həmişə tazə tər misraları ilə yenə könüllər ovlamaqda. Məsləki, əqidəsi yolunda şəhadəti ilə ölümə meydan oxumaqda. Dünyanın yaddaşına belə həkk etmiş adını bu böyük Azərbaycanlımız. Vətənində isə hər addımda adı çəkilən yer-yurd, məkan adları ilə, bu xalqın gəlib gedən nəsilləri ilə bir əbədi yolçuluqda, bir sırada üzü sabahlara Azərbaycan adını daha yüksəklərə daşımaqda.